Aha. Vermir. Mən özünə zəng edirəm. Sizə hədə qorxu gəldi aldı. Hə, nə dedi sizə? Dedi ki, mən Ayaz doktorun yanına gedəcəm, beləcəm, neçə dəfə zəng elətdi. Aha. Mən kartı vermirdim. Bir dəfə Bahadır mənim göndərdi. Ondan sonra da özü gəldi, mən vermirdim kartı. Özü bura gəldi, məcburi mənim kartımı aldı. Vətəndaşların siyahıya alınması işində çalışan 27 nəfərin maaş kartı icra nümayəndəsi Vazif Vəliyev tərəfindən alınıb. Şikayətçilərin sözlərinə görə icra nümayəndəsi onlara hədə qorxu gələrək kartlarını əllərindən alıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam mələküm. Siz deyə bilərsinizmi ki, sizin probleminiz nədir? Bizim hamımızın işləmişik, kartımızı da spalkom alıbdır. Adı nədir? Mehraliyevə Laçın Dəmirqızı. Adınız Mehraliyevə Laçın Dəmirqızı. Hə. Çox gözəl. Sizin kartınızı adan alan icra nümayəndəsinin adı nədir? Vazif Vəliyev alıb. Vazif Vəliyev bizim Vazif kartımızı alıbdır. Aha. Vermir. Mən özünə zəng edirəm. Sizə hədə qorxu gəldi aldı. Hə, mahalli. Nə dedi sizə? Dedi ki, mən Ayaz doktorun yanına gedəcəm, beləcəm, neçə dəfə zəng elətdi. Aha. Mən kartı vermirdim. Bir dəfə Bahadır mənim göndərdi. Ondan sonra da özü gəldi, mən vermirdim kartı. Özü bura gəldi, məcburi mənim kartımı aldı. Mən də dünən zəng elib tapşırmışam. Cəmi opşu neçə nəfərdir? 27 nəfərin kartı. 27 nəfərdir, bəli. Zəng elib sözümü demişəm. Aha. Bir gündə vaxt qoymuşam. Aha. Deyir, hara getsən get, vermirəm. Vermirəm deyir də. Sizə hədə qorxu gəlir də, deyir, vermirəm. Çox gözəl. Narahat olmayın, mən Əhmədov Elşan Mazahiroğlu, Zəhəm qəsəbəsinin 15-ci ildən fəaliyyət göstərən icma sədri birbaşa cənab başçıya və cənab prezidentimiz İlham Əliyevə, hörmətli İlham Əliyevə, yəni çatdıracam bunu ki, Zəhəm qəsəbəsində bu boyda haqsızlıqlar olur, vətəndaşları işə qəbul edirlər. Siyahı almada siz iştirak edibsiniz də. Siyahı almada iştirak edibsiniz, adınıza kartlar açılıb, 27 nəfərin kartları açılıb və mənimsənilir, hədə qorxu gələrək mənimsənilir də. Elə də öyləmi? Mənimsənilibdir. Və özünə müraciət elədiniz, dedi ki... Mən özünə demişəm, Zəfruf sözümü də demişəm ki, səhər başını ağrıyacaq. Mən xəbərdarlıq eləyirəm, mənim... Vəbşim, dedim, cəmatı yığıb aparırım, kartları qaytar. Dedi, hala gedirsən, ged. Bir dənə, bir dənə bəri baxın da, nə olur ki, bəri gəlin, sözünüzü deyin də, nə olur ki? Cizdən, o cəydində, siz nə lazım edin ki? Sözünüzü deyin də, xanım. Sizin hamınızın kartınız. Hə, sözünüzü deyin, nə təri? Nə təri, düzdür mü? Düzdür mü? Düzdür. Denin, hə, hə deyin, hamınız buradır. Ay, təkrar eləyə bilərsinizmi ki, düzdür mü? Kartınız kimdədir? Sizi işə götürdü və kartınızı qayıtdı əlinizdən aldı. Əmək kartınızı əlinizdən aldı. Düzmü deyil? Çox sağ olun, narahat olmayın. Hamınızın kartınız qayıdacaqdır. Cənab prezidentimizə də xəbər olacaq, narahat olmayın. Çox sağ olun.